Mənim şəxsi müşahidəm ondan ibarətdir ki, Azərbaycanda bir çox fənn mütəxəssisləri, bir çox istər dil, istər tarix sahəsində biz bunu müəllimlərin işə qəbulunda da görürük və müşahidə edirik ki, sualları yazarkən daha çox qarşısındakı adamı çaşdırmaq məqsədi daşıyır, nəinki onun biliyini ölçmək. Yəni bu dəyişməlidir. Çünki sual insanı görüm çaşdıranda düz cavab verə bilirmi məntiqindən o nəyisə bacarır yoxsa yox funksiyasına malik olmalı. Bu çox vacib məsələdir. Yenə bu qurumların yox, məhz Azərbaycan pedaqogikasında mövcud olan bir problemin dəyişməsidir. Yəni bu daha çox fənn mütəxəssislərinə olan müraciətdir. Yəni bu tipli məqamlar inanıram ki, Azərbaycan imtahanlarında geniş anlamda dəyişməlidir və Məlikə xanım da qeyd etdi öz çıxışında ki, xüsusilə koqnitiv bacarıqların, sosial-emosional zəkanın ölçülməsi vacib məqamlardır. Çünki gələcək dövrdəki kadrların uğurunu məhz bu bacarıqlar, bu səriştələr müəyyən edəcək.